Azərbaycan ordusu tərəfindən həyata keçirilən antiterror əməliyyatından sonra Qaraqöz iqtisadi rayonunda tərk edilmiş Ermənistan silahlı qüvvələrinə məxsus hava hücumunda müdafiə sistemləri aşkarlanıb. Bu barədə Müdafiə Nazirliyi məlumat yayıb. Xocalı rayonunda aşkar olunan hərbi obyektdən istismara yararlı 2K11 Kruk Zenit raket kompleksinin tərkibinə daxil olan 1C32 raketlərinin hədəfə yönləndirmə stansiyası, bir neçə 2P24 buraxıcı qurğusu və üzərində 3M8 idarə olunan Zenit raketləri ərazidən müsadirə edilib.